və təlimin təşkilinə dair pedaqoji prinsiplər, yəni həm tələbləri, həm də prinsipləri. Başlayırıq səriştələrlə. Səriştə az öncə də qeyd elədiyimiz kimi dünya görüş deməkdir. Yəni ümumilikdə səriştənin mənası dünya görüş deməkdir. Amma bildirdiyi olaraq uşaqlarda biliyi, bacarığı, dəyər və yanaşma tərzi səriştə adlanır. Bu bizim dediyimiz bilikdir, bacarıqdır, yanaşma tərzidir. Həmin səriştələrin kateqoriyaları nəzərdə tutulur. Yəni təfəkkür kateqoriyası, fəaliyyət kateqoriyası və dəyərlər kateqoriyası. Təfəkkür özü bilirik ki, bir növ idraçla bağlıdır. Yəni təfəkkürlə bağlı olan bizim 5 dənə səriştəmiz ki var, hər biri bir növ uşağın idrakına xitab edir. Daha sonra fəaliyyətlə bağlı olan səriştələrimiz. 5 dənə səriştəmiz varsa, fəaliyyətlə bağlı olur, artıq onlar bacarığa daxil ediləcək. Dəyərlərlə bağlı olanlar isə bir növ yanaşma tərzidir. Yəni, hər hansı bir dövlət olsun, millət olsun, cəmiyyət olsun, hər hansı bir obyektdə olsun, yanaşma tərzimiz dəyərlər adlanacaq. Birinci olaraq başlayırıq təfəkkür kateqoriyası ilə. Təfəkkür kateqoriyası 5 dənə səriştəni özündə birləşdirir və təfəkkür dedikcə idraç nəzərdə tutulur. Birinci olaraq yaradıcılıq, biz buna kreativlik də deyə bilərik. Yəni, burada uşağın bir növ yaradıcılığı ön plandadır. Yəni, uşaq deyək, hər hansı bir fiqurdur, əşyadır, onlardan qeyri-adi şəkildə istifadə edir. Uşağa plastilin vermişik və uşaq plastilindən müxtəlif fiqurlar düzəldir. Bu artıq hansı səriştə olacaq? Yaradıcılıq, kreativlik səriştəsi. Yəni, qeyri-adilik, nəyəsə bir əlavə etmək, alternativlər qurmaq, yeni bir şeylər qurmaq, dəyişikliklər etmək və bizim estetik yaradıcılıqda həmin burada təfəkkürün yaradıcılıq səriştəsinə aid edilir. İkinci olaraq tənqidi təfəkkür. Tənqidi təfəkkür isə bir növ biz buna kritik təfəkkür də deyirik. Yəni, burada olan bir uşaq bildiyi və yeni informasiya arasında eyniliyi və fərqləri müəyyənləşdirir. Bu nə deməkdir? Məsələn, uşağa bir məlumat vermişik və uşaq o məlumat arasında onu yoxlayır, təhlil edir, müqayisə edir, ona rəy verir. Yəni, bir növ o uşaq o məlumatı dəyərləndirir. Əvvəlki biliyə də baxır, köhnə biliyə də baxır. Daha doğrusu yeni biliyə də baxır. Yəni, uşaq nə edir? Orada bir növ təfəkkürünü, tənqidi təfəkkürünü işlədir, yəni kritik təfəkkürünü işlədir, mühakimə yaradır. Yəni, orada bir növ uşaq məlumat arasında təhlil aparır. Üçüncü olaraq problem həll etmə səriştəsi. Problem həll etmədə adından göründüyü kimi hər hansı bir ortada deyək problem var. Problemin yolu ilə bağlı ehtimallar irəli sürməsi, problemdən uşağın çıxış yolu tapa bilməsi, o problem olanda, yəni maneə olanda onu dəf eləyə bilməsi problem həll etmə adlanır. Dördüncü olaraq qərar qəbul etmə. Qərar qəbul etmə də, yəni bildiyimiz kimi hər hansı bir qərarı qəbul etməyimiz. Məsələn, uşaq gələcəkdə hansı ixtisası oxuyacağına və ya nə olacağına qərar verə bilir. Bu artıq uşağın qərar qəbul etmə səriştəsi adlanır. Beşinci olaraq müstəqil öyrənmədir. Müstəqil öyrənmədə artıq uşağın tək, sərbəst şəkildə hər hansı bir şeyi yerinə yetirməsi. Yəni, uşağa bir tapşırıq vermişik. Əgər o uşaq o tapşırığı sərbəst şəkildə, yəni özü axtararaq, özü eləyərək, heç kəsdən yardım almayaraq edirsə, müstəqil öyrənmə səriştəsi aid ediləcək. Bunlar oldu bizim təfəkkürlə bağlı olan səriştələrimiz. Daha sonra gəlirik fəaliyyətlə bağlı olan səriştələrimizə. Fəaliyyət də dedik nə ilə bağlıdır? Bacarıqla. Yəni, birinci hissəmiz idraçla bağlıdır, ikinci hissəmiz isə bacarıqla bağlıdır. Və bu da 5 dənə səriştəni özündə birləşdirir. Birinci olaraq ünsiyyət səriştəsi. Adından göründüyü kimi, yəni uşağın ünsiyyət etiketlərinə riayət etməsi, nitq etiketi qurması, danışması, kiməsə fikir bildirməsi, diyaloq qurması, hər biri, yəni uşağın danışması, kommunikativi ünsiyyət səriştəsinə aid ediləcək. İkinci olaraq əməkdaşlıq səriştəsi. Əməkdaşlıq isə uşağın kollektivlə iştirak edə bilməsi, orada əməkdaşlıq qura bilməsi. Həmçinin uşaqları deyə qruplara bölmüşük və uşaqlar o qruplarda əgər bir-biri ilə əməkdaşlıq eləyə bilirlərsə, o kollektivdə olan davranış qaydalarını bilirlərsə,
və ya bir-birlərinə yoldaşlıq göstərirlərsə, qarşılıqlı şəkildə bir-biri ilə işləməyi, əməkdaşlıq etməyi bilirlərsə, olacaq əməkdaşlıq səriştəsi. Daha sonra rəqəmsal savadlıq, rəqəmsal savadlıq və bir də var informasiya savadlığı. Rəqəmsalla informasiya savadlığı çox vaxt qarışdırılır. Baxın, rəqəmsal savadlıqda sırf biz bir növ götürürük kommunikasiya texnologiyalarını. Yəni planşet olsun, kompüter olsun, telefon olsun. Baxın, rəqəmsalla bağlı. Yəni bir növ texnologiyalar, kommunikasiya texnologiyaları. Amma informasiya savadlığında mənim o telefondan aldığım informasiya, xəbərdir, məlumatdır, o olacaq informasiya savadlığı. Rəqəmsalda sırf kommunikasiya texnologiyalardır, kompüter, planşet, amma informasiyada bizim oradan götürdüyümüz informasiya, yəni xəbər, məlumat nəzərdə tutulur. 5-ci olaraq maliyyə savadlığıdır. Maliyyə savadlığı da hardakı pulla bağlı gördüyünüz müəllimələr bilin ki, maliyyə savadlığına aid edilir. Daha sonra gəlirik 3-cü kateqoriyamız olan dəyərlərlə bağlı olan səriştələr. Dəyərlərlə də dedik ki, hər hansı bir obyektə, cəmiyyətə yanaşma nəzərdə tutulur. Birinci olaraq milli kimliyin dərki, milli iftixar hissi. Yəni, milli kimlik, mənim kimliyim. Mən dövlət rəmzlərini tanıyıramsa, yəni və ya uşaq tanıyırsa, gerbdir, himdir, bayraqdır, vətənpərvərlikdir. Bunlar haqqında məlumatlıdırsa, bilirsə, tanıyırsa, milli kimliyin dərkidir. İkinci olaraq fəal vətəndaş mövqeyi. Fəal vətəndaş mövqeyi artıq uşağın bir növ yaşadığı bölgə ilə əlaqədardır. Yəni, əgər uşaq öz yaşadığı yerin bir növ ərazisi haqqında məlumatlıdırsa, yaşadığı yeri tanıyırsa, onun xüsusiyyətləri haqqında məlumatlıdırsa, fəal vətəndaş mövqeyi olacaq. Həmçinin bizim fəal vətəndaş mövqeyi ətraf aləm tanışlığın da səriştəsinə aid edilir. Üçüncü olaraq şəxsi və sosial məsuliyyət. Gördüyümüz kimi burada məsuliyyət deyirik. Yəni, uşaqda bir növ məsuliyyətlik burada əsasdır. Davranış mədəniyyəti olsun, uşağın hər hansı bir öhdəliyi olsun, vəzifəsi olsun, növbətçilik bacarıqları ki var, bağçada keçirilən, o növbətçilik bacarığı da həmçinin uşaqlarda şəxsi və sosial məsuliyyəti özündə göstərir. Məsələn, tərbiyəçi uşağa və ya müəllim uşağa hər hansı bir tapşırıq verir. Əgər o uşaq o ev tapşırığını, yəni bir var tapşırıq verəm, sərbəst şəkildə yerinə yetirsin, o müstəqil öyrənmədir. Amma bir də var, mən onu evə iş olaraq verəm və o uşaq məsuliyyətli olub. O evə işi əgər yerinə yetirib gəlirsə, o uşağın şəxsi və sosial məsuliyyəti olacaq. Dördüncü, demokratiya və insan hüquqlarına hörmətdir və bir də mədəni müxtəlifliyə hörmət var. Baxın, hər ikisində hörmət var, amma bir dənə fərqi var ki, demokratiya və insan hüquqlarına hörmətdə mən sırf, məsələn, bir milləti nəzərdə tuta bilərəm. Öz millətimdə davranış qaydalarını götürə bilərəm. Yəni, deyək, qrupda uşaqlar var, digər uşaq danışan zaman, əgər digəri onun sırasını pozmursa, yəni sözünü kəsmirsə, bir növ neynir? Uşaq o insanın hüququna hörmət edir. Amma yox, qrupda uşaq danışan zaman digər uşağı dinləməmiş, o uşağın sözünü, fikrini kəsirsə, artıq burada o uşaq insan hüquqlarına hörməti pozmuş olacaq. Mədəni müxtəlifliyə hörmətdə isə adından göründüyü kimi artıq burada bir növ mədəniyyət özünü göstərəcək. Yəni, insanın dilindən, dinindən, cinsindən, irqindən, etnik mənsubiyyətindən asılı olmayaraq bir növ tolerantlıq göstərmək, yəni o mədəniyyətə hörmət etmək nəzərdə tutulur. Bu da oldu bizim dəyərlərlə bağlı olan səriştələrimiz. Səriştələrlə bağlı nəsə qaranlıq qalan bir şey. Keçək onda təlimin təşkilinə dair pedaqoji prinsiplərə və tələblərə. Təlimin təşkilinə dair pedaqoji tələblər və prinsiplər dedikdə, yəni bizim bir növ didaktik prinsiplərimiz də var. Bir də var təlimin təşkilinə dair prinsiplər. İndi onlar da birazdan keçəcək. Birinci olaraq tələblərlə başlayırıq. Çünki birinci nə deyirik? Pedaqoji tələblər. Tələblər dedikdə uşaq ləyaqətinə hörmət,
təlim prosesinin bizim uşaqların, yəni yaşına, fərdi xüsusiyyətinə uyğun şəkildə forma metodları seçməyimiz, təşkil edilməsi, uşaqları bir sıra fiziki və psixi zorakılığın bütün formalarından qorumaq, ailələrin işə cəlb olunması, böyüklər və uşaqlar arasında əməkdaşlıqların qurulması hər biri pedaqoji tələblərə aid edilir. Daha sonra gəlirik təlimin təşkilində istifadə edilən prinsiplər. Bizim təlimin təşkilinə dair 6 dənə prinsipimiz var və bu 6 prinsipdən ikisini biz didaktik prinsiplərdə də görmüşük. Birinci olaraq şəxsiyyət yönümlü didaktik prinsipidir, daha sonra nəticə yönümlü didaktik prinsipdir. Şəxsiyyət yönümlü didaktik prinsip bilirik ki, bir növ uşaqlarda zəruri həyati bacarıq və dəyərləri formalaşdırır. Biz onlara aid eləmişdik. İdrac, ünsiyyət, psixomotor bacarıqlar, milli bəşəri dəyərlər. Şəxsiyyət yönümlülük, yəni burada da eyni mənanı kəsb eləyəcək didaktik prinsiplərdə də. Daha sonra nəticə yönümlülük dedik. Həm didaktik prinsipdə var, həm də təlimin təşkilinə dair prinsipdə. Və nəticə yönümlülük də bilirik ki, təlim planının əvvəlcədən hazırlanması, dərs sonunun nəzərə alınması, produktiv bir müəllim, yəni B planı olan bir müəllim, işini planlı götürən, hazırlayan müəllim nəticə yönümlü nəticə yönümlü bir müəllim nəzərdə tutulur. Daha sonra gəlirik digərlərinə. İkinci olaraq diferensiallaşdırma və fərdiləşmə prinsipi ki var. Bu həmçinin bizim uşaq yönümlü didaktik prinsipdən eyniliyi daşıyır. Yəni sizdən soruşsam ki, diferensiallaşdırma və fərdiləşmə hansı didaktik prinsipdən eyniliyi daşıyır, deyəcəksiniz uşaq yönümlülüyünə. Yəni uşaq yönümlü bilirik ki, uşaqların meyl və maraqlarının nəzərə alınmasıdır və burada da mən uşaqları nəzərə alıram. Yəni diferensiallaşdırma və fərdiləşmədə. Yəni burada uşaqların maraq və tələbatların, fiziki və əqli inkişaf səviyyələrin, psixofizioloji xüsusiyyətlərin nəzərə alaraq təşkil edirəm. Və bu ümumilikdə belədir. Amma bir də var ayrı-ayrılıqda diferensiallaşdırma və fərdiləşmə. Fərdiləşmə, bax bilirik ki, fərdidir. Yəni biz uşaqla necə məşğul oluruq? Tək şəkildə. Bizim uşaqla tək məşğul olmağımız olacaq fərdiləşmə. Yəni uşağı alıram o kollektivdən, uşaqla ayrıca məşğul oluram. Amma diferensiallaşdırmada, məsələn, qrupumuz var, qrupumuzda uşaqlarımız var. Və bu uşaqlar içərisində hər biri müxtəlif potensiala malikdir. Yəni, bir uşağım zəif oxuyur, biri orta oxuyur, biri yüksək oxuyur. Və mən burada diferensiallaşdırmada uşaqlara tapşırıq verən zaman hər bir uşağın potensialına uyğun verirəm. Yəni, onları qrupdan çıxartmıram. Sadəcə qrup içərisində verirəm, tapşırıqları potensialına uyğun. Məsələn, rəsm fəaliyyəti keçirəm uşaqlara. Rəsm fəaliyyətində birinə rəngləmə verirəm, birinə şəkil çəkmə verirəm, birinə daha sadə verirəm. Bir növ uşaqların necə ki, yəni potensialları var, hansı uşaq ki zəifdir, güclüdür, o uşaqlara uyğun şəkildə tapşırıq verirəm. Bu olacaq diferensiallaşdırma. Amma fərdiləşmədə mən o uşağı alıram kollektivdən, fərdi şəkildə məşğul oluram. Daha sonra gəlirik idrac fəallığına. İdrac fəallığı bir növ açar sözümüz kognitiv xarakter daşımasıdır. Yəni, idrac fəallığında təfəkkürün fəallaşdırılması əsasında yaradılan idrac fəallığı məktəbəqədər təhsil müəssisələrində materialın kognitiv xarakter daşıması və onun bir növ reallaşdırılmasına şərait yaradır. Və bizim gələcəyə yönəlik prinsipimizdir. Yəni, sizdən soruşsam ki, gələcəyə yönəlik prinsip hansıdır? Deyəcəksiniz ki, idrac fəallığı. Və nəyə görə idrac fəallığı gələcəyə yönəlikdir? Çünki insan, yəni insanın və ya uşağın, yəni idraki hər daim öyrənir. Hər anında insan yeni bir şey öyrənir. Və yeni bir şey öyrəndiyinə görə idrac fəallığı deyirəmsə, gələcəyə yönəlik olacaq. Yəni, gələcəyə yönəlik prinsipimiz idrac fəallığıdır. Və müəllimələr, bizim idrac fəallığımızda didaktik prinsiplərimizdən də inkişaf yönümlü didaktik prinsiplə eynilik daşıyır. Yəni, bunu da soruşacağım ki, idrac fəallığı hansı didaktik prinsiplə eynilik daşıyır? Deyəcəksiniz, inkişaf yönümlü didaktik prinsiplə.
Daha sonra əyanilik. Əyanilikdə də uşaqlara biz nə edirik? Bir növ gözdən görərək materialları göstərdik ki, o uşaqlar onu daha yaxşı, daha keyfiyyətli şəkildə, yadda qalan şəkildə mənimsəsinlər. Əməkdaşlıq, tərbiyəçi, uşaq, valideyn arasında olan qarşılıqlı fəaliyyətin təmin olunmasıdır. Nəticə yönümlülük də dedik, müəllimin planının əvvəlcədən hazır olunması nəzərdə tutulur. Və bunlar da oldu bizim təlimin təşkilinə dair tələblər və prinsiplər.